Ölkəmizdə dəniz təhsilinin bünövrəsi 1881-ci ilin noyabrında Bakıda dənizçilik siniflərinin yaradılması ilə qoyulub. Azərbaycanda dənizçilik təhsilinin tarixi 19-cu əsrin sonlarından başlasa da, Azərbaycan Dövlət Dəniz Akademiyasının müstəqillik dövründə yaranması dənizçilik təhsilinin inkişafının yeni mərhələsinin başlanğıcı oldu. Dəniz ölkəsi olan Respublikamızda yüksək ixtisaslı dənizçi kadrlar hazırlayan ali təhsil müəssisəsinin olmasının vacibliyini çox gözəl bilən Ulu Öndər Heydər Əliyevin xeyirduası və Nazirlər Kabinetinin 1996-cı il 15 iyul tarixli qərarı ilə Bakı Dəniz Yolları Məktəbinin bazasında yüksək ixtisaslı dənizçi kadrlar hazırlayan Azərbaycan Dövlət Dəniz Akademiyası yaradıldı. Akademiyada təhsil, Beynəlxalq Dəniz Təşkilatının dənizçilərin hazırlanması, sertifikatlandırılması və növbə çəkməsi haqqında 1978-ci ildə qəbul edilmiş Beynəlxalq Konvensiyasının tələblərinə uyğun olaraq qurulub. Diplomu dünyanın 170 ölkəsi tərəfindən tanınan Akademiya, bugün Beynəlxalq Dənizçilik Ali Məktəbləri Assosiasiyasının, Sankt-Peterburq şəhərindəki Makarov adına Dənizçilik Akademiyasının tərkibində fəaliyyət göstərən MDB ölkələrinin Dənizçilik Ali Məktəblərinin Tədris Metodiki Şurasının üzvüdür. Xəzəryanı Dövlətlərin Ali Məktəbləri Assosiasiyasının fəal iştirakçısı və 17 xarici ölkə Ali Dənizçilik Məktəbləri ilə birbaşa əməkdaşlıq edən Ali Təhsil Müəssisəsidir. Bunların sırasında Polşanın, Rusiyanın, Ukraynanın, Danimarkanın universitetlərini, Bolqariyanın universitetlerini sadalaya bilərik. Bu yaxınlarda Polşanın Şetsin Dəniz Akademiyası ilə birgə müqavilə imzalamışıq. Ondan sonra Kazakstan Respublikasının universiteti ilə memorandum imzalamışıq və gələcəkdə planlaşdırırıq exchange proqramı ilə tələbələrimizin təhsil almaqlarını. Azərbaycan Dövlət Dəniz Akademiyasında keyfiyyət sahəsində siyasət, tədrisdə təlim trenajör mərkəzləri, dəniz nəqliyyatı mütəxəssislərinin təlimi və trenajör hazırlığı üzrə xidmətlərin yerinə yetirilməsi qaydasına və keyfiyyətə qoyulan tələbləri tənzimləyən beynəlxalq və milli standartların, norma və qaydaların şərtsiz yerinə yetirilməsinə əsaslanır və Akademiyada işlərin təşkilinin bütün səviyyələrini əhatə edir. Keyfiyyət sahəsində siyasət Akademiyada effektiv fəaliyyət göstərən keyfiyyət menecment sisteminə əsaslanır. Akademiya 2002-ci ilin oktyabrından etibarən davamlı olaraq dənizçi mütəxəssislərin hazırlanması sayəsində keyfiyyətin menecment sistemi üzrə ISO 9001 beynəlxalq standartı ilə işləyir. 2016-cı ildən isə dünyanın nüfuzlu təsnifat cəmiyyətlərindən olan Amerika Gəmiçilik Bürosunun uyğunluq sertifikatını əldə edib. Azərbaycan Dövlət Dəniz Akademiyasında dənizçilik ixtisasları üzrə təhsilin bütün pillələrində yüksək səviyyədə müasir standartlara cavab verən tədris prosesi qurulub. Hazırda Azərbaycan Dövlət Dəniz Akademiyasında 3 fakültə və 8 kafedra fəaliyyət göstərir. Akademiyada 1300-ə yaxın tələbə təhsil alır ki, onların da təhsili təlim-tərbiyəsi ilə 8 professor, 34 dosent, 64 baş müəllim və 50 asistent müəllim məşğul olur. Burada 6 ixtisas, dəniz naviqasiyası mühəndisliyi, gəmi energetik qurğularının istismarı mühəndisliyi, elektrik mühəndisliyi, nəqliyyatda daşımaların və idarə etmənin təşkili mühəndisliyi, gəmi qayırma və gəmi təmiri mühəndisliyi, proseslərin avtomatlaşdırılması mühəndisliyi ixtisasları üzrə tədris həyata keçirilir. Bugün Azərbaycan Dövlət Dəniz Akademiyasında təkcə ölkə gəncləri deyil, Rusiya, Türkiyə, Gürcüstan, Qazaxıstan və Ukraynadan gələn gənclər də təhsil alırlar. Küçüklüğümdən bəri kapitan olmaq istiyordum, çocukluk hayalimdə. Sizin kolej dediğinizdə biz lise diyoruz. Lisedə mən kaptanlıq üzərinə okudum. 4 il boyunca kaptanlıq üzərinə eğitim aldım. Və təhsilimi yüksəltmək üçün Azərbaycan Dövlət Dəniz Akademiyasına gəldim. Akademiyanın verdiyi bizə gəmicilik bəlgəsi bir çoxu ölkədə tanınıyor. Bu bizə çox böyük bir avantaj. Rus dili öyrənmək burada daha kolay oluyor. Çünki çoxu insanın Rus dilini bildiyi üçün dil konusunda da avantajlıyız burada. Akademiyamızda trajenerler olduğu gibi talebeler de bundan faydalanarak daha kolay yani
sürmemizi sağlıyor, daha kolay ders görmemizi sağlıyor. Gemi Mekanikası Fakültesinin mezunları yalnız Xəzər dənizində deyil, dünyanın bütün sularında yüzen gemilərdə, aparıcı beynəlxalq şirkətlərdə, yük aşırma və gəmi təmiri müəssisələrində çalışırlar. Gəmi energetik qurğularının istismarı mühəndisliyi ixtisası üzrə hazırlanan mütəxəssislər gəminin daxili yanma mühərriklərinin və energetik qurğularının istismarı sahəsində çalışa bilərlər. Təhsil dövründə ali təhsil diplomu ilə yanaşı İşçi diplomu və müvafiq sertifikatlar almaları isə bu məzunlara Azərbaycanın və xarici ölkələrin gəmiçilik şirkətlərində gəmi mexaniki və ya növbətçi mexanik kimi işləməyə imkan verir. Fakültəmizdə iki ixtisas üzrə elektrik mühəndisliyi, proseslərin avtomatlaşdırılması mühəndisliyi üzrə mütəxəssis hazırlığı aparılır. Yeni müasir gəmilərdə avadanlıqlar yenilənir, daimi modernləşir. Bu avadanlıqları istismar edən personal çox təkmilləşmiş və bacarıqlı olmalıdır. Və buna görə biz məqsəd qoymuşuq ki, yüksək ixtisaslı kadrlar yetişdirək, bizim daimi bazamız yenilənir. Gəmi sürücülüyü fakültəsinin dəniz navigasiyası mühəndisliyi ixtisasına yiyələnənlər dünya sularında üzmək imkanı əldə edirlər. Bu məzunların sorağı hazırda kapitan köməkçisi və ya kapitan kimi yaxın, uzaq dənizlərdən gəlir. Gəmi Elektromexanikası Fakültəsinin məzunları da yalnız Xəzər dənizində deyil, eyni zamanda dünya sularında üzən gəmilərdə, aparıcı beynəlxalq şirkətlərdə, o cümlədən elmi tədqiqat institutlarında çalışırlar. Dəniz navigasiyası mühəndisliyi ixtisasının hazırlanması və müasir günün tələbinə uyğun olması üçün Dəniz Akademiyasında müasir elektron xəritə çəkmə, gəminin idarə edilməsi və manevr olunması, trenajörları, dəniz astronomiyası və navigasiya çəkilişi, radarla müşahidə və təsvir, fəlakət zamanı qlobal dəniz rabitəsi PEK navigasiya sistemi trenajoru fəaliyyət göstərir. Bu trenajorlarda akademiyanın tələbələri real həyatda olduğu kimi gəmilərin idarə olunması, xəritə çəkmə və s. praktiki bilikləri həmin o trenajorlarda əldə edirlər. Nəqliyyatda daşımaların təşkili və idarə edilməsi ixtisasını bitirən məzunlar Bakı Beynəlxalq Dəniz Ticarət Limanı ilə yanaşı, həmçinin dünyanın bir çox yük aşırma müəssisələrində, aparıcı beynəlxalq şirkətlərdə, nəqliyyat idarələrində, gəmiçilik şirkətlərində, Dövlət Dəniz Agentliyində müxtəlif pilləli rəhbər vəzifələrdə, logistika mütəxəssisi, koordinator, menecer, operator, dispetcher, ekspeditor, stivider, süveyr, agent və texnik kimi çalışa, gəmilərdə elektrik mühəndisi kimi işləyə bilərlər. Akademiyada yüksək keyfiyyətli tədrisi təmin edən vasitələrdən biri də tədris gəmisidir. 2015-ci ildə Dəniz Akademiyası tələbələrinin ixtiyarına verilən Sabit Orucov tədris gəmisində, beynəlxalq standartlara cavab verən digər gəmilərdə, Bakı Gəmi Qayırma Zavodunda keçirilən dərslər və istehsalat təcrübəsi tələbələrin ixtisaslarına daha dərindən yiyələnmələrinə imkan verir. Təcrübə müddətində tələbələrimiz real şəraitdə işləyən maşın gəmi maşın şöbəsində və eyni zamanda idarə etmə məntəqəsində yerləşən və müasir standartların tələblərinə cavab verən, beynəlxalq dəniz təşkilatının tələblərinə cavab verən avadanlıqlarla tanış olurlar. Onların iş prinsiplərini, işləmə saatları haqqında, avadanlıqların təyinatları haqqında yaxından məlumatlar alırlar. 2014-cü ildən dənizdə işləyən mütəxəssislərin hazırlanması və sertifikatlandırılmasını Azərbaycan Dövlət Dəniz Akademiyasının nəzdində fəaliyyət göstərən Təlim-Tədris Mərkəzi həyata keçirir. Təlim-Tədris Mərkəzinin əsas məqsədi gəmi heyətlərinin və dəniz obyektlərində işləyən mütəxəssislərin dənizçilərin hazırlanması, sertifikatlandırılması və növbə çəkmələri haqqında beynəlxalq konvensiyasının və ona əlavə edilmiş tələblərinə və standartlarına uyğun hazırlanmasıdır. Təlim-Tədris Mərkəzində 31 adlı kurslar üzrə dinləyici hazırlığı həyata keçirilir. Təlim-tədris mərkəzində keçirilən təlimlər nəzəri və praktiki hissədən ibarətdir. Praktiki məşqlərin keçirildiyi zaman simulator və trenajorlardan istifadə olunur. Həmin simulatorlar beynəlxalq şirkətlər tərəfindən istehsal olunub. Hal-hazırda təlim-tədris mərkəzi 3 beynəlxalq şirkət tərəfindən akkreditasiya olunmuşdur. Təlim mərkəzində çalışan təlimatçılar beynəlxalq təcrübəyə malik olan kapitanlar və mexaniklərdən ibarətdir. Azərbaycan Xəzər dəniz gəmiçiliyinin donanması, gəmi qayırmanın son nailiyyətləri əsasında inşa edilmiş müasir gəmilər hesabına zənginləşdikcə, akademiyanın tədris prosesi də yeni trenajorlarla təmin edilir və laboratoriya şəbəkəsi genişlənir. Akademiyada tədrisin dünya standartlarına cavab verməsi məqsədi ilə müasir avadanlıq və trenajorlarla təchiz edilmə prosesi ardıcıl şəkildə davam etdirilir. Yüksək ixtisaslı dənizçi mütəxəssislər hazırlamaq üçün akademiya özünün maddi-texniki potensialını daim modernləşdirir, auditoriya, laboratoriya,
tədris kabinələrini ən müasir texniki təlim vasitələri ilə zənginləşdirir. Azərbaycan-Xəzər Dəniz Gəmiçiliyi Qapalı Səhmdar Cəmiyyətinin əsas kadr sütunu olan Akademiyanın təhsildə uğurlu nəticələrlə fərqlənən məzunları zəmanət məktubları əsasında işlə təmin olunurlar. Gəmiçilik sahəsində yüksək təhsil alıb BMT strukturlarında işləmək istəyi məni 600-dən yuxarı bal yığaraq Azərbaycan Dövlət Dəniz Akademiyasında qəbul olmağıma gətirib çıxartdı. Bu gün Azərbaycan Dövlət Dəniz Akademiyasının dəniz naviqasiya ixtisasında oxuyuram və seçimimdən razıyam. Bütün abituriyentləri inkişaf üçün bu sahəyə və bu akademiyaya dəvət edirəm. Dənizçilik peşəsi nə qədər çətin olsa da, bir o qədər də maraqlı peşədir. Mən bura daxil olmaqla bir daha sübut etdim ki, burada yalnız bəylər deyil, həm də xanımlar təhsil ala bilərlər. Azərbaycan Respublikası Nazirlər Kabinetinin 19 may 2016-cı il tarixli 197 nömrəli qərarı ilə Təhsil Nazirliyinin Dəniz Balıq Sənayesi Kolleci Azərbaycan Xəzər Dəniz Gəmiçiliyi Qapalı Səhmdar Cəmiyyətinin tabirliyinə verilib və Azərbaycan Dövlət Dəniz Akademiyasının əsində Dənizçilik Kolleci adlandırılıb. Azərbaycan Dənizçilik Kolleci Respublika Orta İxtisas Təhsili müəssisələri arasında ilklərə imza atmaqla seçilməkdədir. Tələbələrin biliyinin çoxballı sistemlə qiymətləndirilməsi sistemini tətbiq edən ilk kollejlərdən biri də Azərbaycan Dənizçilik Kollecidir. Bundan başqa, ölkənin orta ixtisas təhsili müəssisələri arasında məhz ilk dəfə Azərbaycan Dənizçilik Kollecində imtahanlar kompüter test üsulu ilə keçirilmişdir. Akademiyada tələbələrin ixtiyarına heç bir ödəniş olmadan bütün müasir standartlara cavab verən tələbə yataqxanası da verilib. Müasir yeməkxana da tələbə və müəllimlərin ürəyincədir. Mütəmadi olaraq tələbələr arasında futbol, voleybol, şahmat, dama, ağırlıq qaldırma yarışları keçirilir. Akademiyanın Dəniz Təlim Məşq Mərkəzində yelkənli qayıq idman bölməsi fəaliyyət göstərir. Burada kir yaxtası, şvert, bord, qayıqlar, olimpiya yaxtaları vardır. Bölmədə Dəniz Akademiyasının, eləcə də digər ali təhsil müəssisələrinin tələbələri və şagirdlər məşğul olurlar. Tələbələrin üzgüçülük vərdişlərinə yiyələnmələrinə xüsusi diqqət yetirilir, müxtəlif növ üzgüçülük texnikası və suda batanlara ilk tibbi yardım göstərilməsi qaydaları öyrədilir. Морское дело является одним из основных предметов в изучении морской академии, так как он включает в себя много предметов, как такелажное дело, охрана труда, умение управлять шлюпкой, уход и содержание плавсредств, так как они сами самостоятельно, вы видите, выходят в море, они должны быть ответственны при подготовке своей яхты в море. Наша задача как преподаватели – основное привить им любовь к морю, к своей профессии, гордиться своей профессией, гордиться за наш флот на Каспии. Bir sözlə, təkcə Azərbaycanda deyil, bütün regionda yüksək ixtisaslı dənizçilik kadro olmaq arzunuzun gerçəkləşdirilə biləcəyi yeganə ünvan Azərbaycan Dövlət Dəniz Akademiyasıdır. Mütəxəssislərin hazırlanmasında keyfiyyətə daha çox üstünlük verildiyi, diplom və sertifikatları beynəlxalq səviyyədə tanınan Azərbaycan Dövlət Dəniz Akademiyası.